Salam, hörmətli izləyicilər, mən Orxan Fərhad Soy. Bu günləri Qırmızı Güvən Topludan situasiya məsələlərinin həllinə baxacağıq, diqqətli olaq. Məsələnin adı çörək məsələsidir. Deməli, deyək ki, Nərgiz bacı 6 gün ərzində çörək pişirib, düzdür. Hər gün əvvəlki gündən 3 çay artıq. Deməli, buna birinci günün çörək eləyək. Birinci gün, ikinci gün olsun, üçüncü, dördüncü, 5-ci və 6-cı gün. 1-ci gün x çörək, 2-ci gün bundan 3 artıq olur x plus 3. Bu birisi 3 artıq x plus 6. 3 artıq elə bir hər gün üzərinə 3 gəlirəm. 3 artıq x plus 12, 3 artıq x plus 15. Deyir, ümumi çörəklərin sayı 75-dir. Yəni, bunları 1-ci x tərbi, hamısını toplayıb 75-ə bərabər. Neçə x-imiz var? 1, 2, 3, 4, 5, 6 x. Üstə gələk, rəqəmləri toplasam 1, 3, 6, 9, 9, 18, 10, 12, 30, 15, 45 bərabərdir nəyə? 75-ə. Buradan 6x bərabərdir 75-dən 45 çıxanda 30-a, x də bərabərdir nəyə? 5-ə. Gətir burada yerinə qoysaq, biraz xırda yazsın və qələmi dəyişək. X-i 5 tapdım, bu 5 çörəkdir. 5-in üstünə 3 gələndə burada 8 çörək. Bu nə eləyəcək? 11 çörək. 4-cü gün neçə çörəkdir? 14 çörək. Sonra biz gələn böyüdək. Deməli 5 çörək, 8 çörək, 11 çörək, 14 çörək, 17 çörək və 20 çörək bu adam gün ərzində pişiribdir. Düzdürmü? İndi deyir ki, birincini həll edelim. Nərgiz bacı hər gün pişirdiyi çörəkdən birinin yarısını qonşuya verir. 6 gün ərzində bişirilən çörək hansısa qonşuya gedir. Bir günə yarı çörək, yəni çörək parası deyək də bizim dildə qonşuya gedirsə, bu 2-də 1, yəni 0,5 deməkdir. 6 gün ərzində nə qədər eləyir? 6-nı vururam 0,5-ə, eləyir 100 çörək. Düzdürmü? İndi hökumətimiz deyir ki, 6 gün ərzində bişirilən çörəklə hansı hissəsi qonşuya gedir? Ümumi çörəyin sayı hökumət verir 75-dir. Yazıram 3 böl 75. Xısar gedir. Cavabımız nə eləyəcək? 25-də bir hissəsi qonşu, məsələn, faiz ilə gedir. Növbət sual. Nərgiz bacının 1-ci gün bişirdiyi çörəyin sayı, 6-cı gün bişirdiyi çörəyin sayından neçə faiz azdır? 1-ci gün bu adam 5 çörək, 6-cı gün isə 20 çörək bişirib. Yazıram 5 böl 20, vuraq 100. Bununla ixtisar gedir. 5, 5 dəfə 5-in 25 faiz tapdıq. Bu deyir ki, neçə faizidir tapdıq biz. Məsələn, tapdıq ki, 5 ədədi 20-nin neçə faizidir. Bu onu istəmir. Bu deyir ki, neçə faiz azdır. 100-dən də çıxıram 25-i. Eləcək 75 faiz. Bizim cavab 75 faiz. Növbət sual. Nərgiz bacının 6 gün ərzində bişirdiyi çörəklərin sayı, gəlin, tapaq çörək 1-ci gün 5, 8, davam edib, 5, 8, yazıram 5, 8, 11, 3-ə 14, 17, 3-ə 20. 6 gün ərzində bu boyda çörəklər bişirib, düzdür. İndi deyək ki, median. Median dedik ki, qayda o idi ki, 1-ci ardızıl düz, baxıram ki, kakarazı kukuruz ardızıl düzülübdür. Say cüt olduğuna görə, yəni kiçikdən böyüyə düzüləndən sonra say cüt olduğuna görə addım elə atmalıyıq ki, ortada 2 dənə nəsə qalsın. Bu, belə addım atanda ortaya düşünə 11-14. 11-in üzərinə 14 əlavə edib 2-yə böləm, 25 ikisini eləyir, 12,5 medianımız. İndi ədədi orta. Ədədi orta. Ədədi orta biz bildik ki, siz də bilirsiniz ki, hamımız bildik ki, daha doğrusu, rəqəmlər, yəni orada verilən ədədləri toplayıb sayına bölmək lazımdır. 5 plus 8, üstəcəli 11, üstəcəli 14, üstəcəli 17, üstəcəli 20, böləcək sayına. Sayı neçə dənədir? 6 dənə. Bərabərdir 6-da. 13, 11. Ümumi çörənin sayı ilə 6 gün ərzində sözümüzü yormayaq. Neçədir? 75 çörəkdir. Üstə gedir, qalır 2-də. Yuxarıda 25, o da yenə nə yenir? 12,5. Ədəd ortamız var. Budur. Ədəd orta budur, medianımız yuxarıda, deyir onlar üçün onun axırında topla. 12,5-in də üzərinə 12,5 gələndə cavabımız nə eləyəcək? 25. Bu videoda bu qədər.
Diqqətinizə görə minnətdaram. Kanalıma abunə olmağı unutmayın. Abunə olun. Əziyyətimizə qiymət verin. Dəyər verin, paylaşın. Like və ya dislike eləməyi unutmayın. Yəni, dislike-ın sayı çox oldu, like-ın sayı çox oldu. Biz bilirik ki, yəni, nəyi düz elədik, nəyi səhv elədik, iş keyfiyyətimizi artıraq, azaldaq. O, bizə bir stimul verir. Təşəkkür edirəm. Gecəniz xeyirə qalsın.